Dəyərli izləyicilər, xoş gördük sizləri. Kanal 13-ün efirində Şamu Emindir. Qonağım isə Azadlıq Partiyasının sədri Əhməd Oruçdur. Əhməd bəy ilə bugün ölkə gündəmini müzakirə edəcəyik. Əhməd bəy, xoş gördük sizi. Xoş gününüz olsun, minnətdaram. Sağ olun. Əhməd bəy, Azərbaycan, Rusiya, Ermənistan arasında üç tərəfli sazişin imzalanmasından təxminən 9 ay vaxt keçir. Ancaq son günlərə qədər Rusiya, Ermənistanı belə açıq şəkildə himayə etmirdi. Artıq Ermənistanı açıq şəkildə himayə etdiyi görünür. Bunu yəqin siz də izlədiniz ki, Rusiya Müdafiə Naziri Şoygu Ermənistanı silahlandırmasından bağlı açıq fikirlər səsləndirdi Ermənistan Müdafiə Nazirindən görüşdə. Bəs sizcə bu üç tərəfli sazişin imzalanmasından 9 aydan sonra Ermənistanı himayə etməyə bir səbəb axtardı? Demək, o vaxtı da biz bildiririz ki, həmişə ki, Azərbaycanın ərazisinin müəyyən qismində erməni dövləti qurmaq da, sonradan Azərbaycana problemlər yaratmaq da, həmin əraziləri təzədən genişləndirmək, hamısı Rusiyaya məxsus. Yəni, Rusiyanın fəaliyyətləri burada. Və Rusiyanın üç tərəfli bəyanatdan sonra, bir müddət sonra bu bəyanatın müəyyən müddələrinin baş tutmaması və tədricən bəyanatdan çəkilmə, özünün Elbişi Qafqazda yerləşməsindən sonra özünün Qafqazda qalmasına əsas verən fəaliyyətlər ortaya qoyacağı haqqında fikirlər söylüyürdü İslam Azərbaycan. Və bəllidir ki, əgər Ermənistan ilə Azərbaycan arasında razılaşmalar baş tutarsa, Rusiyanın regionda qalmasına elə bir ehtiyac yoxdur. Rusiya isə bu regiondan çəkilmək fikrində deyil. Əksinə, burada hər vasitə ilə mükəmməlməyə çalışır. Və bu regionda baş verən proseslər, xüsus olaraq Türkiyə ilə Rusiya arasındakı son dövr hüquq münasibətləri, Ukraynaya münasibətlər, Azərbaycanın münasibətlər, bu Turan məsələsindən bağlı müzakirələrdə, sonra Özbəkistanın kollektiv təhlükəsizlik şurasının üzvlüyündən çıxması və digər məsələlər göstərir ki, Türkiyənin regionda yeri rolu artır. Və bu məsələlər təbii ki, Rusiyanı narahat edir. Və mən xatırladıram ki, biz ilkin üç tərəfli razılaşma olanda da biz hesab edirdik ki, dördüncü tərəf də var, bu Türkiyədir. Və ona görə Türkiyə Azərbaycan tərəfinin təminatçısı qismində biz görürdük. Zaten o monitoring qrupunun üzvü olduğu Türkiyə ilə Rusiya bir yerdə, onlar Rusiya sülh müqavilələrinin özlərinə düşən missiyanın nə cür yerinə yetirəcəyi ilə bağlı məsələlərə nəzarət eləməli idi. Amma yer gəlmişkən deyim ki, heç o Rusiya-Türkiyə monitoring qrupunun bu məsələlərə nəzarəti əks olunmur. Bəli, yəni mən də onu deyəmək istəyirəm. Artıq monitoring qrupu 4 ay bir müddət Rusiyanı gecikdirdi. Bəlkə yadınızdasa Türkiyənin hərbi naziri Musakar açıqlama vermişdi ki, regionda nə qədər Rus qoşunu var, bu da Türk qoşunu olacaqdır. Sonra da doğrudur, bu tarazlıq qorundu. Azərbaycanla Türkiyə arasındakı bu müttəfiqlik sazişindən sonra Türk ordusunun orada Azərbaycanda legitimləşməsi prosesi baş verdi. Amma Rusiya hər vasitə ilə Türkiyəni prosesdən kənarda saxlamağa çalışır. Rusiya bir tərəfdən ATƏT-in Minsk qrupunun üzvlərinin həm təzədən aktivləşməsini istəməsə də, özünün tək başına bu arbitr kimi çıxış etməyi istəsə də, eyni vaxtda onlar vasitəsilə Türkiyədə təzyiq göstərir. Yəni Türkiyənin bu regiona daxil olmasının həm Amerika, həm Fransa əleyhinədir. Yəni təzədən Türkiyə istənilən Türkiyəyə mesaj sanki verdi ki, biz yenidən ATƏT-in Minsk qrupunun bir çəkilməsində maraqlı ola bilərik Rusiya. Yəni Rusiya burada bir iki başlı oynayır. Yəni biz təminatçı tərəf kimi biz Türkiyəni görürdük. Gördük ki, o prosesdən sonraki dövrdə o ay ərzində Türkiyənin rolu yeri tədricən dəyişib. Biz de müttəfiqlik münasibətində yəni ancaq bu üç tərəfli sazişin təmin olması nəticəsində artıq 5 aya yaxın ki, monitoring qrupu məncə fəaliyyət göstərir. Bir dəfə açıqlamaları yox. Və ondan başqa o monitoring qrupunun bir dəfə həmin üç tərəfli bəyanatla bağlı hansı müddəaların ödənib ödənmədiyi, hansı müddəaların bağlı da heç bir açıqlaması yox. Öz üstüyəm elə, burada sual ortaya çıxır ki, Türkiyə 44 günlük müharibə zamanı bu qədər aktiv idisə, sonradan bu monitoring qrupunun fəaliyyətində niyə bu cür pasivlik nümayiş etdirir? Bu açıq Azərbaycan tərəfindən bağlı. Azərbaycan tərəfi Türkiyə yadızlarsa, hələ ötən ilin avqustundan Azərbaycandan hərbi saziş imzalanmasına, hərbi sadişlə bağlı təkid edirdi. Bunu Lusakar da açıqlamasını demişdi və s. O vaxt yazdılar ki, keçən ilin avqustunda Azərbaycana
Türk koşunları birgə tətbiqat yapmaya gelmişlerdi. Bir yerde tətbiqatlar olasıydı. O vaxt təklif edildiler ki, biz Azərbaycana gelmişik müqavilə imzalanmaq üçün hərbi strateji məkdaşına bağlı. O baş tutmadı burada. Sonra dediler ki, sentyabr ayında İlham Əliyev Türkiyəyə gələcək və biz orada onu imzalayacaq. Açıqda Türkiyə mətbuatında da bu getdi. Azərbaycan tərəfi həmişə Rusiyadan çəkindiyinə görə işləri yarımçıq görür. İndinin özündə də, məsəl üçün, Rusiya ilə münasibətlər, o çəkincəkli, Türkiyə ilə strateji müttəfiqliyi haqqında bəyanat imzalanıbdır, ancaq konkret sazişlər hələ ortada yoxdur. Amma yenə yeri gəlmişkən, Şuşa bəyannaməsi imzalandı bir neçə ay öncə. Bəli. Şuşa bəyannaməsi, onu deyirəm də, Şuşa bəyannaməsi yəni Azərbaycanla Türkiyə arasındakı hərbi strateji müttəfiqliyi haqqında bir bəyannamadır. Bu bəyannamanın sazişə keçməsinə ehtiyac var. Xüsusilə olaraq konkret məsələlərlə bağlı razılaşmalara ehtiyac var. Yadınızdadırsa, həmin Şuşa bəyannaməsindən sonra Türkiyəyə qayıdarkən Erdoğan orada açıqlama verdi ki, onlara xəbər verdilər ki, belə sual verdilər ki, bu məsələ deməkdir ki, artıq Azərbaycanla Türkiyə birgə ordu yaradacaqdır və yaxud da Azərbaycanda Türkiyənin hərbi bazası olacaq. Dedi ki, bu məsələlərlə bağlı İlham Əliyev Putinlə bir görüşməli, bir söhbət eləməli. Yəni göstərir ki, Azərbaycan tərəfinin çəkincəliyi var, Türkiyədə bunu açıq şəkildə, diplomatik dildə də heç uyğun olmayan dərəcə açıq şəkildə bildirir. Yəni Türkiyənin burada fəaliyyətlərinin aktivləşməsinin əsas səbəbi Azərbaycan hakimiyyətinin Rusiyadan çəkinməsi ilə bağlıdır. Yəni bunlar bir mənalı şey, Rus hakimiyyətinin qorunması üçün, heç bir təhlükə yaranmaması üçün. Tədricə, yəni Türkiyənin təzyiqləri altında Rusiyanın geri çəkilməsi nəticəsində baş versin prosesdir. Yəni Azərbaycan tərəfinin birinci kərədir ki, indi bu 9-10 ayda Rusiya etiraz edir ki, yəni orada yenidən silahlandırma, ordu, erməni hərbiləşmə çıxarılması və s. məsələlərlə bağlı üzərinə düşən öhdəliklər yerinə yetirilmir. Ancaq Rusiya üzərinə düşən öhdəliklərin çox qismini yerinə yetirmir. Deyirsiniz, Azərbaycan tərəfi çəkinir, Əhməd bəy. Evet. Rusiyadan Türkiyə ona qarşı bucu imkan yaradılmır. Azərbaycan tərəfi çəkinirsə, bəs bu günlərdə Prezident İlham Əliyev həm Rusiya, həm Ermənistana ciddi xəbərdarlıq elədi. Ümumiyyətlə, Rusiyanın Ermənistanı silahlandırmayacağını ümid etdiyini, bundan narahatlığını ifadə etdi. Ancaq lazım gələrsə, Ermənistan revanş götürərsə, başına edəcək dedi. Bu xəbərdarlıqlar onda nədən xəbər verir sizcə? Bilirsiniz, o siyasi bəyanatdır, məsəl üçün, məsələn. Tutaq ki, Rusiyanın Ermənistanı silahlandırmasının Azərbaycan qarşısına ala bilməz. O hərbi müttəfiqliyi var aralarında silah satır da, adını elə qoyacaq. Biz əsasən maraqlanan məsələ Qarabağla bağlıdır, bir də üç tərəfli bəyanatda əksini tapan müddəalarla bağlıdır. Bax ki, orada razılaşdırılmış ki, 10 yanvar bəyanatındakı üç tərəfli komissiya fəaliyyət göstərəcək, yol xəritəsi ortaya qalacaq, martın ikisinə kimi. Bəli. Ermənilər faktiki olaraq oradan çəkiliblər. Sonra Azərbaycanın qaçqınların yerinə qayıtmasına bağlı konkret yol xəritəsi olmalıdır. Həmin üç tərəfli komissiya onu ortaya qoymalıdır, deyilmi? Bununla bağlı faktiki olaraq Ermənistan bundan komissiyanın çıxdığına görə Rusiyada heç bir təsir göstərmədi. Rusiyanın burada rolu nə idi? Təminatçı tərəf idi, bəyanlanmanın baş tutması üçün. Ondan tamamilə imtina edib Rusiya. Rusiya faktiki olaraq yenidən əvvəlki kimi o vasitəçilərin bir formulası vardı. Tərəflər razı olduğu istənilən məsələ biz də razıyıq. Elə. Onda sizə nə ehtiyac var? Tərəflər razılaşarsa məsələn. Yəni indiki dövrdə də Rusiya özü Ermənistanı bu razılaşmadan çəkindirir. Niyə? Ona görə ki, faktiki olaraq bu razılaşmanın baş verməsi Rusiyanın da maraqlarına uyğun deyil. Bəs bu halda Rusiya ilə diplomatik münasibətlər necə tənzimlənməlidir sizcə? Bu məsələlərdə biz, məsələn, nə vaxt ermənilər məcbur oldu bizlə o saziş imzaladı, üç tərəfli bəyanatını. Güc müstəvisində olmalı. Məsələn, indiki dövrdə mən hesab edəmirəm ki, aktiv hərbi əməliyyatlərə başlamaq lazımdır. Bugün Azərbaycan hakimiyyəti artıq 9 ay keçir, öz ərazisinə gələn yüklərin heç birindən xəbərdar deyil ki. Laçın koridoru Azərbaycanın birbaşa nəzarətində olmalı. Nə baxımdan? Buraya humanitar misiyayla gəldi. Bu sülh məramlı qüvvələrdir, Rusiya qüvvələri. Biz bilməliyik ki, bizim ərazimiz isə, bu Azərbaycan ərazisi, Rusiya bunu tanıyıbsa, elə deyil mi? Dünya tanıyırsa, bu əraziyə girən istənilən yük və şəxsiyyətlə bağlı bizim məlumatımız olmalı. Biz onu qazanacaq bilməliyik ki, bu kimlə gətirirlər, neyini yadırlarsa, bir neçə gün əvvəl Azərbaycana İran maşınlarının Ermənistan nömrəsindən gəlib yük gətirməsi. Yəni bu silah. Bəli, ona görə də yanı otarıyor. Bəli, bunlar yanı hamısı silah, yenidən silahlandırırlar. Azərbaycan hakimiyyəti gecikir. Yəni Azərbaycan hakimiyyəti bu məsələlərdə
bizim açığı iradə nümayiş elətdirə bilmir, zəruri iradə. Məsələn, bugün Azərbaycanın çoxdan haqqıdır ki, elə deyilmi? Əgər Rusiya üzərinə düşən ehtiyaclar yerinə yetirməyibsə, məsələn, tutaq ki, Dağlıq Qarabağdakı erməni hərbi birləşməni çıxarmayıbsa, qaçqınların geri qayıtması üçün şərait yaratmayıbsa, elə deyilmi? Azərbaycan tərəfi tutaq mütləq ən azı, ən yüngül şəkildə, heç belə öz ərazisinə girən şəxslərin kimliyinlə maraqlanmaq hüququ. Bəlkə dünyanın terrorçularını yığıb yenidən gətirirlər buraya, elə deyilmi? Ancaq prezident dedi, Laçın koridoruna yuxarıdan nəzarət olur, kimlər girir, kimlər çıxır, hansı maşınlar girir, çıxır. Nə olsun ki, şəkilini çəkin, internet vasitəsilə oldu, nə demək? Biz bilirik, orada 25 min oldu. Prezident onu deyəndən sonra, elə deyilmi? Xüsusilə sənin ərazinə, sənin nəzarətində olmayan insanlar və hansısa yüklər daxil olursa, mütləq bu məsələlərinə bağlısan, hansısa real adımlar atılmasan, bəyanatla iş qutarmıraq, elə deyim bu. Yəni, bax, nə baş verir fikir verir? Bax, ki olaraq, Rusiya təminatçı tərəf qismindən çəkinərək geriyə tamamilə. Yəni, məsələni Ermənistanın razılaşmasının üstünə qoxdu, özü də faktı yarı regionda yerləşir. Prosesdə belə davam eləməlidir ki, illərlə davam elə bilməz axı. Azərbaycan tərəfi konkret müddətlərə keçməl. Məsəl üçün, Rusiyanın tələb edilməlidir ki, siz o yerdə bura yerləşməlidir, sənin əraziləri erməni birlikləri tərk eləməlidir. Gördüm, siz yerləşsiniz, orada tərk eləməyirdi. Müddə pozulub. Buna görə mən faktiki olaraq mənim ərazimə gələn, istənilən yükü nəzarət eləmək üçün, gələn insandan kimini müəyyənləşdirmək üçün, Laçın koridorunda o olsan yenə, sənin yanında da mən öz postlarımı qoyuram, öyle deyilmi? Araşdırsın, birgə araşdırılsın, kimlər gəlir. Biz qadağa qoymuruq nə humanitar yüklərin, nə vətəndaşların ermənilərin oraya gəlib getməyə. Ancaq nəzarət edirik. Gələn bu ermənidir mi? Gələn bu humanitar yüklü mü? Bu məsələ mütləq baxılmalıdır. Azərbaycan prezidentinə biz göydən baxırıq, yerdən baxırıq. Bu qeyri-ciddi söhbətlər, açıq verir məsələ. Buna görə dövriyyə Türkiyə girməlidir. Türkiyə girməlidir və Azərbaycanın təhriki ilə girməlidir. Görürsən, necə olur Libyada, digər yerdə hökumətlər müraciət edir ki, mənim ərazimdə gəl Türkiyədə, sülh yaradı ilə nəzarət edir. Azərbaycanın bu strateji müttəfiqlik sazişindən sonra da birgə hərbi bazanın yaradılması və ya Türkiyənin hərbi bazasının yaradılmasına bağlı məsələ həll olunur. Niyə? Azərbaycan tərəfinin çəkincəliyindən başqa bir şeydir. Bu da bizim burada problem nədən ibarətdir? Zaman ola hələ ki Türkün xeyrinə işdir. Türkiyənin xeyrinə işdir. Ola bilər işləməz. Bunu hamı göz altına almalıdır. Niyə? Onu görür ki, bütün dünyanın fikirləsi qüvvələri Türkiyəyə qarşı, Türkiyəni dayandırmağa qarşı birləşirlər. Məsəl üçün, hərdən Türkiyənin üzərində olan problemləri nəzərə alanda, elə deyilmi ki, nə qədər çox sayılı problemin varsa, məsələn, dünyanın super dövlətlərinlə tartışmalar bir yanına, qonşularla tartışmalar bir yanına, elə deyilmi? Məsələn, digər məsələlər, Libya məsələləri, məsələn, yaxın şərq məsələləri, ondan başqa, tutaq ki, Suriya-İraqdakı münasibətlər, hamısı Türkiyənin üzərindədir. Ona görə Türkiyəyə kart blanş vermək lazımdır ki, elə deyilmi? Azərbaycan tərəfindən tam ki, sən burada fəaliyyətlərin yoğunlaşdırır da ciddiləşdirir. Hakimiyyət o kart blanşı vermir. Rusiya ilə də münasibətləri qurur. Birazdan hakimiyyəti ikili siyasət görür. Nə baxan, biraz yeri genələn kimi, elə deyilmi? Heç kimi tanımaq istəmir. Erməni-Rus birləşmələri hücuma keçən kimi, biraz Tovuz hadisələrindən sonra əməlli başlı Azərbaycan hakimiyyəti qorxmuşdur. İndi Türkiyəyə gəlib, ermənilərin bir yerdə Pakistan, Türkiyə, Azərbaycan hakimiyyətinin dəstək verəndən sonra, onların bunu nəzərləndən sonra Azərbaycan hakimiyyəti bir qədər bir ki, daha da sərbəstləşibdir. Regiondakı qüvvələr nisbətinin istənilən andan dəyişə biləcəyini dərk eləmək istəmir, qəbul eləmək istəmir. Yəni, Azərbaycan hakimiyyətinin bir mənalı şəkildə özünün hakimiyyətdə qalması düşündürür. Bu baxımdan, məsələn, Rusiya ilə də bir qədər, nə cür deyim, Türkiyənin elə bir razılaşdırılmasına aparması, yəni Türkiyənin təzirləri nəticəsində Rusiya nə qədər geri çəkilərsə, Azərbaycan hakimiyyətinin o kifayətdir. Azərbaycan hakimiyyətinin özü hansısının bir addım atmaq fikrində deyil. Məsələ budur. Əhməd bəy, bu arada Jirinovskinin Azərbaycan xalqına qarşı yersiz ifadələri gündəmdədir. Bir neçə il öncə deyilmiş olsa da bu Azərbaycan xalqının haqqındakı 8 milyon qoyunu var. Bu ifadə ancaq çox müzakirə olundu bu günlərdə. Bununla əlaqədar də keçmiş səfir İsfəndiyar Vahabzadə Jirinovskiyə ciddi iradlarını bildirdi, onu təhqir etdi, fikirlərini çatdırdı. Bu hadisələr gündəmdə olduğu ərəfədə İsfəndiyar Vahabzadə də ölkə daxilində çox ciddi şəkildə iradlara tuş gəlir, bəzən də hətta təhqir olunur. Sizcə İsfəndiyar Vahabzadə haqlıdır mı?
Bizim buna bilmeyen alı şekilde bu meselelere masraf edilmek bir cümleyle mümkün oluyor. Birinci Jirinovski bize Heydar Aliyev'in 9 milyon mu 7 milyon boynu vardı evvel ifade işlerdi. Evet. O hemen devri çözülen halkın iradesini hiç bu hakimiyet nezere almadı. Açıkla. Yani bakımdan bizi niye koyun adlandırdı? Fiziki tarihten yok ki değil mi? Yani bu koyun kim mutlar olur mesela. Burada bir hakikat var idi aslında. Yani Jirinovski faktik olarak olmayan şey dememişti, olan şey dememişti. İndirin özünde de hemen proses devam ediyor. Bir nazar bizden halkın adına bir nefer ilham ele ihtiyaç. Hiç kim ona mesela için bu meselelerde ya irak tuta, ya düzeliş vere, ya tekil firme imkanında değil. Faktik böyle bir şey yok. Yani bakımdan o bizim koyuna benzedilmemiz, o fiziki koyuna benzedilmemiz duydu. Yani öz hak hukuklarımız uğrunda muarza aparmayan Heydar Aliyev'in nezaretinde olan bir toplum kimi yanaşılmış mesela. Ve ben hesab edeyim, hemen dövrede mesela biz ona reaksiyon verdik, reaksiyon böyle verdik ki Azerbaycan'da hakikaten gerçek bir parlament olmalıdır, hakimiyetin bölgüsü olmalıdır, ülke seçkili olmalıdır ki dünya bize bir hukuki devlet kısmında tanısın, öyle değil mi? Bu şekilde bizi takdir edemezsin. Bu takdire biz esas vermiştik, bazı vermiştik. Hiç kimse yalanla, yeni kahraman olur, ne mi? Okbanı tutulanlar 19 yıl sonra, o boş dikkatlılar fikir veriyor. Ama hemen de biz bildirmiştik ki bunun olmamasının yegane yolu bizim kimliğe mesela sorulmuyor. Mahiyetse eyleyim mi yoksa öyle değil mi? Canlı sağlı zafiri. Bu sağlı zafirinde göründü ki bunun esas var. Yani bizim hak hukuklarımız ondan barca aparmayan bir cemiyet indir. Yani kaldı İsvendiyar Bey'le mesela. Şimdi genç de olsa reaksiyon verir. Jirinovski'nin öz dilinde danışır. Jirinovski'ye danışır. O Rusya, tabii ki milli hattının güya ifadelerini işledir. Görürsünüz de mesela Trakmuzlar Birliği Türkiye'yle bağlı, diğer yerine bağlı, Orta Şark'la bağlı vesaire. Hamısı da bir neticeden sonra Türkiye'nin hakiki siyaseti gelir hemen noktaya çıkır. Ve belli olur ki, öyle bir ki o Putin'in siyasetinin sözcüsü de bir kadar evvelcem açıklamaları veriyor. Yani evet. Bakın indiki açıklamalarında da, indiki açıklamalarında da. Yani o deyir ki, Amerika sizi değişer, ilk bir hafta değişer ama ben inanırım ki iki hafta Amerika Azerbaycan'ın hakimiyeti değişebilir. Ne işebilir? Lab tezi değişir. İsteseler bunu. O zaman Rusya görürsün ki Kırım'ı tutabilir. Buna kim inir dünyanın arasında? Düzdür mü? Büyük devletler tutar ki Amerika neçə il 20 ildir Afganistan'daydı, indi çıkıp gelir vs. Yani Putin'in dedikleri bize bir aşağılayıcı tonda görünsə de dünyanın gerçekleri aslında. Aslında hakikaten İlham Aliyev hakimiyyətinin qorunun sağlanmasında Rusiyanın var. Rusya, Azerbaycan cəmiyyətini öz nəzarətində saxlayır, indi ordusunu gətirib yerləşdirir, digər məsələ. Bu Azerbaycan rusofillər idarə edir. Azerbaycan da 5-ci kolon idarə edir, faktiki olaraq. Yəni, baxımdan götürəndə, Jirinovskinin dediyi fikirlərin təhqiramiz tonunu kənara qoysaq, dedikləri hapsə həqiqət. Başqa bir şey yoxdur. Ancaq bizdə İsvəndər və Hapsadiyyə kim mənim sözümüzü, bu da tamamilə yersiz bir şey. Onlar həmin Rus başlıların, Rusun, məsələn biz də vurduq. Kimlərdir? Mən fikir verirəm də həmin adamın çıxışını hamısı. 5-ci kolon üzvləri, yəni göstərmək istəyir ki, Rusiya biz vurduyuq da, biz vuruşuruq, döyüşürük. Məsələn, nə olsun ki, tutaq ki, Ramiz Meytiyev, kənarlaşıq hakimiyyətdə, nə olsun ki, tutaq ki, ordudan Nəzməddin Savuş kənarlaşdılar. Sönüqda onu da onunla gördünüz, Allah şükür Paşa Sadiq açıqlama verdik ki, Azərbaycan və Türkiyə münasibətlərini tamamilə alt üst. İndi Rasim Musabayev bu tip adamlar, yəni çalışırlar ki, Rusiya göstərsən ki, yox biz burduyuq, gücüyük, gücüyük, bəs həmiz sizin maraqlarınızı ödəməyə hazırıq. Yəni, bunlar hamısı qabaqçıdan bəlli məqsədli olan kimisə nəzarətinin qüvvələrinin çıxışlarıdır. Mən İsvəndər bəyəm, məsələn, çıxışında mən eləmədim ilə çıxışlar, tutaq ki, bir milləti, bir qalbı təhkir edəməm. Jirinovski, Jirinovskinin səviyyəsinə düşməyə, yəni o tutaq ki, sən adamla savaşır da, döyüşür də elə deyil mi? Başına da vururlar, gözünə vururlar, adamlar onu qəbul edir, o siyasəti odur, deyil mi? Məsələn, adamlar bir qədər başqa bir yana. Ancaq hər halda, mən hesab edəyim ki, bu insident də bizim xalqımız üçün həqiqətən bir təhkiramiz, bir insident deyil. Bugün xalqın özü hakimiyyətə sahib durmalıdır. Xalqın səsi eşitmir hakimiyyətə. Azərbaycan deyəndə bugün dünyanın istənilən ölkəsi bir dənə İlham Əliyevin istənilən məsələn razılaşdı, hesab edir ki, bu artıq həll olur. Yəni Azərbaycan nə parlament məsələnin müzakirəsi, nə xalq məsələ, reaksiya bildir və s. Və fikir verin, Azərbaycanın əhalisinin böyük əksəriyyəti qaçqınlar əsas xüsusi olaraq və digər istəyir. Bu Qarabağa nə vaxt qayıdış olacaq, neyinəcək, hansı, nə cür tikilir, neyinir, buna millətin nəzərinin heç kim xəbəri yox.
Heç bir açıklama verilmiyor. Tutaq ki 10 ilə, 5 ilə harda tikilir, harda tikilir, neyini? Hazır olmasından falan yerə yol tikilir. Məsələn, aeroportlar tikilirlər. Bunu niyə tikilirlər? Azərbaycan xalqı bundan xəbəri yox. Məsələn, burada artıq müəyyən yataqların ayrı-ayrı ölkələrin şirkətlərinə işlənməyə verilməsi baş veribdir, deyilmi? Verib. Bunlar heç bizim qanun qayda ilə mi olur? Azərbaycan qanunlarında bəs tender var idi, digər məsələ açıqlamalar var idi, bu parlamentdə bunu müzakirə olan heç bir ortada yoxdur. Yəni faktiki olaraq Azərbaycan bir şəxs tərəfindən idarə olunur. Bu cür cəmiyyətə heç kim hörmət qoymaz dünyada. Dünyanın sivil cəmiyyətləri var, parlamentləri var, demokratik təsisatlar var, ölkələr var. Yəni belə bir vəziyyətdə Azərbaycan özü, elə bil ki, Jirinovski kimlərin hədəfini özünü gətirir. Buna görə mən bu məsələyə bir mənalı qiymət verə bilmərəm. Mən Azərbaycan cəmiyyətindən İskəndər Baxçanın üzərinə hücumları qətib istəyirəm. Onlar boş gedirlər, hamısı Rusiyanın agentorası demişlər. Heç sənə nail ola bilməzlər, nə üzr istərsən, nə üzr istərsən. Rusiya Azərbaycanda 300 il erməni məsələsindən bizə bəlalar gətirir. Dünyanın hər yerində ən əksik hərəkətləri ilə ən Rusiyadır dəqiqədə. Bir quldur kimi aparır özünü. Dünyanın istənilən yer. Bunlar bu məsələ heç birinə görə heç kimdən üzr istəmirlər. Məsəl üçün, bizim xüsusi olaraq iki dövrdə gücləndiyimiz bir vəziyyətdə, məsəl üçün, Rusiya Qarabağda indi yenə bizim başımız oynatsa da, məsələn, razılaşmalar bu təmin olunur, heç birini eləmir. Məsələn, heç müzakirə çıxarsın həmin şəxslər. Bu, Rusiyada. Hamı göstərmək istəyir ki, mən bəs 5-ci kolona sadiqəm, sizə sadiqəm, bir medaldan, ordenindən yenə tapın gətirəm. Hamısı o təbəqənin adamlar. Əhməd bəy, Prezident bu CNN Türk kanalına müsahibəsində bayaq da qeyd elədim. Rusiya Ermənistana xəbərdarlıq etdi. Dedi ki, Ermənistan revanş götürsə başına zəcəyik. Bildiyimiz kimi 44 günlük müharibədə xalq olaraq çox həmrəy olduq. Dövlət olaraq bir yük nümayiş etdirdik. Sizcə yenidən müharibə olarsa bu həmrəyliyi görə biləcəyikmi? Bilirsiniz, açığı bu avtoritar idarə etmə sistemi və Azərbaycan hakimiyyətinin yanaşması 44 günlük qələbənin nəticələrini heç indirir. Tədricən niyə? Bu, biz deməklə ki, Qarabağ problemi həll olub, mən o fikrin tərəfindəyəm deyilsin, o bizim mövqeyin möhkəmlərinə, yəni danışıqlar oturmuş və s. digər məsələ var. Amma dünyanın gücləri var ki, deyil mi? Onlar Azərbaycanı ən azı bu sivil olmadığına, demokratik olmadığına, insan haqlarını ödənmədiyinə görə istənilən bax, erməni cəmiyyətinin buraya adaptasiyasını qarşısına alacaqlar. Bu açıq fəaliyyət göstərirlər də, məsələn, Fransadır, Amerikadır, Rusiyanın özü deyil, deyil mi? Bunların havadarları, dünyadakı lobbilərdir. Bunlar hamısı Azərbaycanın antidemokratiyindən istifadə edirlər. Və indi də istifadə edirlər bundan sonra. Buna görə 44 günlük müharibədən sonra Azərbaycan cəmiyyətində müəyyən açılım olmalıdır. Xüsusilə olaraq hakimiyyətin ölkə başçısının reytingi artandan sonra yəni ölkədə idarə etmə sistemində gəlir, məsələn, bir açıqlıq ortaya olur. Məsələn, biz təklif elədik ki, deyil mi? Qarabağ indi bərpa olmanı istəyirsə, Azərbaycan ən azı bir 10%-nə qədər bərpa olur. Böyük bir ərazidir. Buraya 100 milyardlarla pullar ayrılacaq. Bunun üçün bir yer dövlət başsın, bir komitə yaratsın, komissiya yaratsın, orada ictimaiyyət nümayəndələrini cəlb edəsin. Yoxsa bu işlərdən də, yəni təzdən 100 milyardlar ya borcla, ya Azərbaycan öz puluna xərclənəcək, biz bir gün ayrılacaq Azərbaycanda bu Qarabağın bərpası adı altında onlarla yeni milyarderlər peyda oldu. Bu insanlar dəyişməyib ki, bunların vahiyyət dəyişməyib ki, bunların üzərindəki nəzər sistemi dəyişməyib ki, həmin adamlar da bunlar. Bu millətin bu yaxın açılan yalnız neftdən 260 milyard pul yaxdı, yaxın 10 ildən neçə yaxdı. O həmin pul uğurlamış adamlar da bunlar. Birincidən tutmuş axırıncısına ki, həmin adamlar da bunlar. Mütləq bu 44 günlük müharibədən sonra, bu nəticədən sonra Azərbaycan xalqından hesablaşmalı idilər. Bu Azərbaycan xalqının maraq və mənafələrinə uyğun açıq bunlar atılmalı. Görürüz, bunlar... Ümumiyyətlə, özür istəyirəm, bu hər an müharibə təhlükəsi ilə yaşayan bir ölkədə şəhid ailələrinin, qazilərin, ümumiyyətlə vətəndaşların sosial qayğılarının, problemlərinin həlli qənaət bəxşdirmi? Bax, mən həmin məsələ gəlmək istəyirəm. Çox gözəl xatırlayırsınız məsələləri. Yəni, bu döyüşmüş insanların vətən yolunda hər şey hazır olmuş, halallaşmış, vəsiyyətini eləyib döyüşə yollanmış insanların ailələrinə həlak olmuşlar şəhidlər. Eynən də indi qazi olmuşlara münasibət heç cür adekvat deyil. Bunlar şəhid ailələrindən verdiyi tutaq ki, müavinət, elə deyil mi? Orta bir məmurun əmək haqqına çox aşağı. Niyə? Sən bunlar deputata verirlər 4000 manat, elə deyil mi?
Rümnek Abdullah'ın muavinleri üzeri 7 bin, 8 bin maaş aldılar. Şehit ailesine 500 manat yok. Xeyr olun. Bu ne, hansı insanlığa, hansı vicdan, hansı əxlaqa, hansı mənəviyyətə sığandırır bir. İkincisi, şəhidin, tutaq ki, qazinin üzüstəyən ayağı top, bu, dizdən aşağı kəsir, deyir, üçüncü qrupdur. Yəni, bu 300-350 manat maaş. Demək, gedib vətən yolunda qılçıran birisini verən adam, elə deyil mi? Vətəndən təminatı yox, təzdən gelip haradasa, nə bilim, ya nəsə bir iş, kiçik bir işlər görür. Təbii ki, bunlar böyük vəzifələrdir, görür. 200-300 manat da oradan maaş almaq. Bu yanaşmalar tamamilə əxlaqdan kənar yanaşmalar. Nəinki milli marağızıdır, əxlaqa uyğundur. Yani sən insanları çağırırsan, gel gedək döyüş yerlər, vətən uğrunda, torpaq uğrunda, bunlar gedir. Canlarını verən verir, verməyənlər qazi olub qayıdırlar. Sən bunlara nə şəhid olanın ailəsinə münasibətin normaldır, nə bu qazilərə münasibətin deyil. Ondan başqa, bu cür millətə uşaq pulu vermirsən sən. Həmin o uşaqların 18 yaşı olanda elə vətən çağırır deyilir, aparırsan, 18 yaşda, 19 yaşda neçə oğlumuz bizim şəhid olur? Necə oğullarımız şəhid olur? İndi bunu siz hakimiyyətdə olan birinci ailə, ikinci, üçüncü, beşinci, hamısı milyardlar uğraya bilirsiniz. Bu uşaqlara 100 manat, 50 manat uşaq pulu verə bilmirsiniz. Bu tamamilə doğru olmayan bir yanaşmadır. Və bu baxımdan çıxıb bizim milli marağa uyğun davranmağımız hakimiyyətin milli marağa uyğun davranmamasına daha da sürət verir. Yəni biz Qarabağ məsələsində erməni qarşısında, düşmən qarşısında hakimiyyəti dəstəklədik ki, bir qarşıdurma varsa, bir çəkin olsa milli birlik olmayacaqdır və biz heç bir uğur qazana bilməyəcəyik. 92-93-cü olduğu kimi, yəni torpaqla itə və s. Ermənilər də bunu istəyir ki, bizim cəmiyyətin içində bir rəxinə düşsən, bir şey. Bunun hamısını bax, hakimiyyətin indiyə kimi elədən kənara qoyduq, dedik vətən müharibəsi, bunun modeli də elə deyilmi? Biz dəstək veririk, hər şey vətəndən, torpaqdan aşağıda deyəndir, bütün bunlar sosial mühəmmə. Bunu axıra kimi müdafiə edir, yenidə müdafiə edirik erməni məsələsində, erməninin qarşısında. Yəni bu hakimiyyət də gərək özünü bir əxlaqla aparsın, deyil mi məsələ? Tamamilə əxlaqsız aparmayın. Bu nədir, bu çıxsın bir zahat versin. Güya indi bizlə dialog apardı bu hakimiyyət. Yalandan ona tutaq ki, onu çağırıb orada əl almağa çalışır. Burada bunu əl almağa çalışırlar, buna nəm qərargah verirlər, bunu televiziyaya çıxarırlar, bunu nəm kimisə işə düzəldirlər. Bu dialogdur, bu milli məsələdir bu. Biz güya ki, indiki hakimiyyətlə bir il altı aydır dialog vəziyyətindəyik də hakimiyyətlə artıq. Mən dəfələrlə şəxsən, demişim ki, bu prosesi prezident qoşulmaq. Bir də prezidentlə biz müzakirə edən məsələləri, fikirlərini uyğunlaşdırmalıyıq. Sağ olsun, hep diyalog prezidentdən çıxış edir, məmurdur da, olar istənilən basa prezident işdən çıxardı, qutardı deyil, düzdür. Elədir. O vaxt Ələhsən onunla biz diyalog aparırıq, Ələhsən onu işdən çıxardılar, qutardı. Bir gün dedilər, diyandır, diyandır. Yəni açıqı bizim milli partiyaların prosesə münasibəti yalnız torpaq, vətən xəttindədir. Yəni burada erməni qarşısında açıqdan tək qoymayaq, rəvac verməyək, millət birliyini qorunub saxlaya bilək. Bu məsələn, bu kontekstdən biz yanaşdıq. Hakimiyyət isə tamam əks kontekstdir. Reytingi artdıqca daha saymaz yana, daha belə, elə bir ki, mən başqa, bu Varavskoy qanunla lotu yana hərəkətlər edir, mən nə edəcəm. Necə ola bilər ya bu məsələlə? Bu ölkənin 10% yenidən bərpa olunur, elə deyilmi? Bir 100 milyardda 200 milyardan pul ayırır, bunu kim nəzarət edir, hanı bunu baxış, harada çıxır bu, hansı komitə, komissiya hesabat verir, hansı saytlarda bununla bağlı açıqlanır, heç bir yerdə. Kim müəyyənləşdirir ki, bu buradakı bu işi bu şirkət görəcək, bu görməyəcək. Bu məsələlər hamısı açıq şəkildə milli birliyə aparmayan məsələ. Açıq adamları bezdirirlər. Məsəl üçün, biz vətən naminə hər şeyə gedirik, torpağın alanına. Əgər vətənin, o torpağın üstündə, o torpaq uğrunda canını verənin valideyni, anası, uşaqları polis tərəfindən döyülürsə, o torpaq uğrunda canını qoyanlar qaydandan sonra aclıqdan, qıtlıqdan özünü yandırıb öldürürsə, baxımsızlıqdan, bu nə torpaq olur? Torpaq kimə lazımdır? Bu məsələ niyə yerdədir? Ona görə mən bu məsələlərdə açıqı hələ də hakimiyyəti dəstəkləyirik. Yəni, hesab edirik ki, mən birinci günə demişəm ki, bu Zəngəzur koridoru açılana qədər azərbaycanlılar hamısı öz dədə-baba yurtlarına, yəni bugün Rusiya Silvəramanın nəzarətində olan ərazilərə qayıdana qədər, Azərbaycan öz ərazisinin hər bir yerində öz hakimiyyəti bərpa edənə qədər Qarabağ müharibəsi davam edir və biz bu məsələdə hakimiyyətin yanındayıq, dəstəkləyirik. Bu da hakimiyyət də gərək bu boyda belə, nə cür deyim, belə açıqda, mən söz tapmıram da, təkrar istifadə işlətmək istəmirəm. Nə yerdədik bu, özlərini laf belə şeyə qoyub, qanmaz yerinə qoyublar, nəyə qoyublar, nə indilər məsələrinə. Heç kimə hesabatlar yox. Bütün ölkə əleyhinə idi ki, tutaq ki, bir
gətirib Bakıda hər yay bağlayırlar, bir formula yarışı keçirir. Bunu edirlər, millət bütün əleyhinə. Millət bütünlükdə hamısı uşaq pul istəyir. Millət bütünlükdə hamısı qazi ailələrinə, şəhidlərinə daha artıq yardım verilməsini istəyir. Bunlar bunu heç birini vezin almırlar. Elə bunlar öz korrupsiyasında, öz oğurluqlarında, öz quldurluqlarında, öz yırtıcılığında davam edirlər. Təbii ki, bu davam eləməməlidir, bu məsələ olmalıdır. Və mən hesab edirəm, Azərbaycan xalqı artıq bu 9 ay qalaqki xalqdır. Müharibədə udmuş bir ölkə, bir millətindir. Sağ olsunlar bu komandanlar da, Türkiyədə, Pakistanda, İlham Əliyev də. Ancaq döyüşürdən Azərbaycan əskəri. Döyüşürdən canını fəda verən bizim oğul və qızlarımızdır. Elə oğlanlarımız inanın ki, şəhid olub ki, onların tərcümeyi halını oxumaq olmur. Adam dəhşətə gəlir. Məsələn, biz necə qiymətli oğullar itirmişik, açıq adamı belə sarsıdır. Məsələn, mən şəhidlərlə bağlı yazılar çalışıram ki, az oxuyur. Niyə? Ona görə ki, bir neçə gün təsirin altından çıxılmıyor. Məsəl üçün, elə ömürlər qırılıb ki, elə bir dəyər, məsəl üçün, 700 bal toplanmış bizim oğlumuz gedib şəhid olur. Bu, dünyanın heç yerində belə şey olmur. O cür talantlı insanları, məsəl üçün, vətəni qorumaq doğru imandır, ən yüksək mərtəbədir. Ancaq vətənə alim də lazımdır, təfəkkür də lazımdır, bu məsələlər də lazımdır. Məsəl üçün, görürəm də, baxırıq cəmiyyət hamısınız deyil. Çox dəyərli insanlar itirmişik və dəyərli nəticələrimiz var. Bu hakimiyyət. Bu fəaliyyətlərini açıq, bu nəticələri sıfırlayır və çox təhlükə olur. Bugün Azərbaycanda bax, bu Qarabağ müharibəsindən sonra, Azərbaycan yazı tövrünün təmin olunmasından sonra Azərbaycan ən böyük təzyiq, təhlükə Azərbaycan hakimiyyətindən gəlir. Başqa heç birindən yox. Ermənilərin yalanından bugün müharibə zəyləyəndə öyrlər. Onun nə gücü yoxdur, nə resursları yoxdur, orada darmadağın yoxdur. Bayraqlar bütün yerlə yeşilsə bilinirik, onlar açıq adamlarına kimi məhvidir. İndi bunlar yenidən 3 ilə, 5 ilə bəlkə biraz toplanır. Onda da yenə Türkiyə bizim yanımızdadırsa, heç vaxt ona risk eləmir yaxın vaxtlara. Gördünüz, Türkiyə ilə toqquşmaya Rusiya maraqlıdır, çəkinir. Açıq Suriyada, İraqda Türkiyənin qabağından Amerika qarşıdır, Fransa qarşıdır. Biz, bu, məsələn, Pakistan bizə görə, gördünüz ki, Rusiya da bəyanat verdi, gələrinə ki, sən bir qalır atın, silahını zadın, onlar şeylər fikirləşmə. Birincim elə bil ki, mən səni vurarım. O səviyyə kim gəldi, İmran Xan açıqlamalar verir. Bu nəticələrdən sonra Azərbaycan hakimiyyətinin bu cür özünə aparması qətiyyən mən hesab edəm ki, nə milli marağa uyğundur, nə insanlığa uyğundur. Bu məsələ tamam fərqli siyasət olmalı. Çox sağ olun, Əhməd bəyə təşəkkür edirəm. Dəyərli izləyicilər, videonu izləməyi, paylaşmağı, kanala abunə olmağı unutmayın.